Sizlərə iki mərtəbə şəxsi evimizin təqdimatına gəlmişik dostlar. Qaz sayğacı, işıq sayğacı var, suyu artezan suyudur. İki mərtəbədir, amma altda bir tərəfi qaraj eləyiblər maşın salmaq üçün. Baxın, belə bir görünüşlü ev. Torpaq sahəsi neçə sot deyildi? 2.5 sot torpaq sahəsi var. Yəni şəxsi evdir, plus da gir yaşa evdir. Həyətyanı sahəsi də normaldır. Bax, maşın rahat daxil ola bilər. Hətta 3-4 dənə maşın daxil ola biləcək bir həyətyanı ərazidir. Plus da arxada da belə bağ hissə saxlanılıb. İstəyən olsa, iki qardaş olsa burada da bir ev tikib birbaşa bu yoldan istifadə eləyə bilərlər. Yəni yararlıdır. Bakı Gidrofonuna qədər hər bir şey var. Qiymət də ki 59 min Azərbaycan manatı deyilir. İki mərtəbə ev üçün qiymət dəyərindən ucuzdur. Təbii ki, real müştəriyə endirim olacaq. Daxil oluruq. Baxın belə. Burası zal hissə sayılır, koridor hissədir. Addenli tualeti, hamamı hamısı var. Burada bir otaqdır dostlar. Ha, pilləkan hissədir bura, hə? Ha, bura pilləkan hissədir. Sağ tərəfdə bura qarajdır. Bu hissə qarajdır. O çöldən göstərdiyim qaraj vardı, qapı. Həmin qapı bax bu hissədir. Bu otaqdır. Buranı da otaq kimi də eləmək olar, qaraj kimi də. Buradan da pilləkandır. Pilləkandan yuxarıya da qalxmaq olur. Biraz qaranlıqdır, tam görünmür dostlar. Burada bir otağımızdır. Qoşa daşla tikilmiş evdə ən əsas. İndi sizi mətbəx hissə ilə tanış edirəm. Gördüyünüz kimi mətbəx mebelinəcən hər bir şey qoyulubdur. Ölçülər də çox genişdir. 6-nın hardasa 4-ə, bax belə bir ölçüdür. Hətta ara perqaratkalar da qoşa daşlandır. Fikir verirsinizsə, hamısı ara perqaratkalardan qoşa daşdır. Atmaları 5.20-dir. İndi sizi ikinci mərtəbə ilə tanış edirəm. Təbii ki, ikinci mərtəbəyə qalxış burdandır. Bax dostlar, pilləkan hissədir. Pilləkanla qalxdın, sağda bir otaqdır. Görürsüz, təmirsiz otaqdır. Keçirik bura zaldır. Zaldan balkon hissəyə də keçid var. Plus da zaldan iki dənə də otaqlara keçid var. Baxın, bu bir otağımız. Otağın ölçüləri çox genişdir. Yəni otaq ölçülərinə söz yoxdur da. Ən balaca otaq 4-ün 3 yarımı, bax belə bir ölçüdür. Bu da ikinci otaq. İki yataq, bir zal, bir dənə də təmirsiz yataq otağı var. 3 yataq aşağıdadır. 5 otaqlı evdir dostlar. Baxın belə bir ev. Qiymət də yenə qeyd eləyirəm 59 min. İnterneti də var, qazı işığı da var. Real müştəriyə endirim də var. Buyurun əlaqə saxlayın.